Ayağında bu ağ saxlı bunu hesablarına da əlavə edir. Kimi gördük o saat 5-dir. 3 saatdan sonra bağlanır. Götürür papalam 200 sen, 200 ne bir, 200 sen, 200 o. Beyle, erdesin de ver o kişiye. O kişi de burada oturup söz verdiği adam var. Ağ saxlı sayanda. Ben demek hemen söyleyeyim canım, olsun. Dedi ki tesis edeceğim, hanı verebilirim. İxtiyar olsun da seçiləmiyorum. Kimə nə seçilsə, məhəbbət seçilmə vacib deyil. Söz deyirəm ki, ağ millətini saxlayır. O 10 səs demir, 15 səs demir. O ağı 15-in 20-sin şeydir, nə? Cüzdün o. Saat 5-dir. Mən ona bir sonra məhəbbət ixtiyarə seçildim. 21-də işləmişəm. Söz verir ki, onları yəqin səs atacaq. Orada siyonuma onlar dövüşürsə səslər. Orada zəncə olur səslər dövüşürsə. Bu 20-dən 10 dənədən bir şey çıxmaz. Çıxdı səfədə, mənim borcumdan çıxdı. Mənə demək çıxdı. 20-dən əncə, 20-dən əncə həndən laf belə bu kişinin gözünü qabandı. Mənim gözümün qabandı, cırda atırım. Mən nə deyirəm? Yox, mən onu nəvaz yəni. Hə, bu 20-dən anın mannəsi yəni var. Mən nə deyirəm? Mən nə deyirəm? 30-dən anın mannəsi yəni var.